Deməli, propolis, ümumiyyətlə propolis sözünün mənası şəhər qapısının qoruyucular, polis qoruyucudur bəllidir bu insanlara. Pro da Yunan dilində qapı, şəhər qapısı, yəni bu mənada qapı qoruyucuları. Bəli. Əslində də qalanda elə elədir. Çünki arılar propolisdən yeşiyi qorumaq üçün istifadə edir. Deməli, həm yeşiyin xarici mühitdən əlaqəsini kəsir, yəni deşiklərini zadını belə tutur. Həm də ki, əgər o dəliklərdən hansısa bir həşərat içəri giribsə, onu propolislə tam bir əhatiyə alırlar və bu elə bir ki, mumiyalayırlar. Və bu, və hətta deyərdim ki, 10 illər, 20 illərdə belə qalsa, ondan heç bir qoxu da gəlmir, xarab da olmur, elə orada qalır. Yəni, belə bir aralarda belə bir bunu istifadə edirlər propolislə. Propolis, bu gördüyümüz muma oxşayan, qara rəngdə, bax belə. Bunu biz əlimizdə belə düzətmişik. Amma belə forması belə qır kimi, müxtəlif daş kimi belə ölçülərdə olur. Amma adi qaradan biraz qəhvəyə çalan rəngdə olur. Amma bəzi yerlərdə qırmızı rəngdə olur. Bəzi yerlərdə yaşıl rəngdə olur. Az qədər yaşıl da olur. Yəni. Azərbaycanda çox hallarda bax, bu formada olur. Qətran rəngində olur, bax, bu formada olur. Deməli, bəzi insanlar bunu mumla qarışdırır. Mum sarı rəngdə olur. Mum deyil bu. Yəni propolis tam başqa şeydir, mum deyil yəni. Propolisin ümumiyyətlə mən deyərdim Aristotelin dövründən belə təvabətdə istifadə olunur və gündən günə propolis açılır. Sirləri açılır və bu günləri də hələ açılmaqda davam edir. O qədər bir faydalı nemətdir ki, deməli, propolis ümumiyyətlə elmə hər tərəfli məlum olan bir, belə deyərdim ki, bir nemətdir. Yəni, elm, bugünkü elmimiz propolisin içərisində bütün vitaminlərini, antioksidantlarını, minerallarını, polifenollarını, ümumiyyətlə bütün hamısını açıb, məsələn, propolis içərisində bu var, bu var, bu var, bu var, bu var. Çox maraqlı qətranını, çox maraqlı burada laborator analizlər gedir. Deməli, nələr gedir? Deməli, tutalım ki, məsələn, bu bir 100 qrama bərabər propolisdir. 100 qram propolisin içərisi açılır. Məsələn, burada flavonoidlər 5 qram, polifenollar, flavonoidlər polifenolların tərkib hissəsidir. Vitaminlər 2 qram, ümumiyyətlə də bu minerallar 5 qram, 6 qram. Qətranı bu qədər açılır və elm götürür bunların hərəsindən, həmin o maddələrin hərəsindən. 100 qram propolisin içində olan qədər hamısını götürür, bir-birinə qarışdırır, propolis düzəldir. Yəni, insan əlinin belə məhsulu, ki, məhsulu. Propolis hazırlayır və o propolisin qram mənfi, qram müsbət mikroblar üzərində in vivo, ekstra vivo təcrübələr aparılır və görülür ki, normal bizim əlimizdə olan bu propolis, təbii propolis kimin təsiri yoxdur. Çox araşdırırlar ki, bu niyə yoxdur? Deməli, buna Allah Taala ol deyib. Yəni, Allahın neyməti tam başqa bir şeydir. Hətta, təbii propolisin özünü, təbii propolisin özünü fraksiyalı ayırıblar, yəni tərkibindəki olan bütün minerallarını, vitaminlərini, antioksidantlarını, polifenollarını, hamısını yığıblar, ayırıblar, qətranlarını ayırıblar və təzdənən birləşdirəndən sonra yenə əvvəlki propolis qədər təsir olmamışdır. Bəli, olmamışdır. Yəni, ona görə deyirəm ki, bizim insanlarımız bəzən elə düşünür ki, məsələn, biz burada deyirik, bu bitkidən bu qədər, bu bitkidən propolisdən bu qədər, bu qədər. Bəzən indi mən deyərdim ki, özlərini dırnaq arası elmli sayan insanlar deyir. Bu nəyə lazım? Elə onun tərkibindəki maddələri biz qəbul edirik də. Yəni, bu o deyil. Artıq bütün dünya bugün qəbul edib ki, bütün dünya anlayıb ki, bitkilərin təbii formatını pozmaq olmaz. Hətta bu bitki deyil, bu arının məhsuludur. Bunun belə təbii formatını pozub, bunun içərisindən propolisin, yəni deyirəm, içərisindən hansısa bir maddəni götürüb ayrılıqda istifadə edəndə insan o faydanı görmür. Bu yaxınlarda bir rus aliminin bir videosu mən izləmişdim və çox böyük də bir sensasiya əmələ gətirmişdi. Güya propolis çox istifadə edəndə bağırsaq mikroflorasını tamamilə azaldır. Belə bir, bəlkə də siz də izləmişdiniz. Tamamilə yanlış bir fikirdir. Tamamilə yanlış. Deməli, propolis elə bir nemətdir ki, propolisi qəbul edən hər bir insan, hətta xərçəng xəstəsi belə qəbul edir. Harda xəstə, harda yararsız, harda belə deyək, insan strukturasını pozan bir varlıqlar varsa, onları məhv eləyir. Yəni bu propolis elə bir nemətdir.
Ona görə yəni biz propolisi geniş istifadə etməliyik. Mən bir deməli vaxtımıza sığışdıraraq bir qısa olaraq bir propolisin faydalarından deyim. Mən propolisi ümumiyyətlə çox istifadə edirəm. Bütün xəstəyə və xəstələrimin hər ikisindən birinə propolisi yazıram. Çünki spektrası genişdir. Hər şeyə yarayır. Ona görə insan hər yerdə əlindən tutur. Mənim məsələn əlimdə oturur mənimdəki, mən xəstəmə fayda verir. Bax, məsəl üçün elə olubdur ki, 10 illərlə ağız yarası olan bir insan olub, xəstəm olub. Mən ona demişəm ki, gündə 3 dəfə 10-15 dəqiqə propolisi yeməkdən qabaq çeynə, sonra ut. Uda bilsən, udmasan da ebi yoxdur. Olsa yarım saatdən, yeməkdən yarım saat qabaq, elə yarım saatdən sonra yemək yesən, qalıqlar, dişi və yapışan qalıqlar hamısı gedəcək qarnıma və sonra da çüçərbi yuyarsın. Bax, bunu elə 10-15 bəzi insanlar 20 gün eləyəndən sonra o insanlarda ağız yaraları tamamilə gedir. Boğaz yaraları olan insanlar, boğazında görürsə irin əmələ gəlir. Baxırıq boğazına görüb, tonzilitlər şişib olub, hərəsi qoz boyda. Çox gözəl bir fayda, ən gözəl fayda propolisin həmin saqqızının çeynərilməsidir. Sonra xroniki faringitlər, adamlar var görürsə nə qədər eləyir. Çox gözəl fayda verir propolisin, həmin dediyim formada. Mən ümumiyyətlə propolisin qaydalarında, istifadə qaydalarında xəstəliyə uyğun bir-bir deyirəm ki, həmin insanlar o formada istifadə etsin. Xroniki faringitdə də belə yenə gündə 3 dəfə noxud və yaxud da fındıq boyda propolis ağızı alıb 10-15 dəqiqə çeynəyib udmaq lazımdır. Bunu da 15-20 gün eləyə bilərsiniz. Oradan düşdü aşağı mədə-bağırsaq sisteminə. Mədə-bağırsaq sistemində ən gözəl faydalı təsir edən üsullardan biri, bax bu, propolisin spirtli məhluludur. Bu, bizim öz herbaflora məhsuludur. Yəni, bunun içərisində 20% propolisin spirtli məhluludur. Bunu, biz bunu açıb, buna əlimizi belə batıranda, əlimizin üzərində bir dənə belə bir qat əmələ gəlir. O qatı bir 5-6 dəfə sabunla yuyandan sonra gedir. Hətta qədər... stəkandan şüşədən belə gedir. Bəli, stəkana dökülür. Stəkanı neçə dəfə yuyursan o getmir. Yəni, o bax, belə bir qatranın yapışma xüsusiyyəti var. Bunu qəbul eləyəndə həmin mədə bağırsaq, yəni qida borusundan tutmuş mədiyə qədər, 12 barmaq bağırsaq da daxil, hamısının divarını, iç divarını var, belə suvaq kimi su buyur. Bunu istifadə qaydası spirtdə məhlul. Bunun istifadə qaydası necədir? 2 çay qaşığı və yaxud da 1-2 çay qaşığı, belə daha doğrusu xəstələrə belə yazırıq. 1-2 çay qaşığı yarım stəkan suda qarışdırılıb, içilir. Çox kəskin formalarda 1 çay qaşığı yazırıq. Biraz normallaşandan sonra 2 çay qaşığı da eləyə bilər. Deməli, bunun da qastritdə, izofagitlərdə, 12 barmaq bağırsaq iltihablarında təxminən bir 15-20 gün bir aya qədər istifadə edə bilərlər. Ümumiyyətlə götürəndə propolisin təsirinin, bütün propolislərin hamısı təzyiqi salır. Və buna görə də insanlarımız bunu bilməsi lazımdır. Elə insanlar olar ki, təzyiqi aşağı olar. Propolis istifadə edəndən sonra bal şərbəti içə bilir, içsin ki, propolis onun təzyiqini salanda ağır fəsadlar əmələ gəlməsin. Bundan sonra propolisin, bütün dünya propolislərinin çox maraqlı bir tərəfləri var. Bax, məsələn, ən çox propolis haqqında elmi işlər aparan dövlətlərdən biri Braziliya olmuşdur. Braziliyada propolis tam belə deyərdim ki, geniş olaraq öyrənilmişdir və ən keyfiyyətli propolislərdə deyərdim ki, Braziliyada olmuşdur. Braziliyada yaşıl propolis növü var, çox güclü antioksidant özəlliyi var. Ümumiyyətlə, bu bizim propolislərdə antioksidant özəlliyi çoxdur. Çox təəssüf ki, bizdə o qədər araşdırılmalar getməmişdir. Braziliyada gedib. Braziliyada çox gedib və onların elmi işlərindən bir neçəsini deyim. Deməli, qaraciyər xəstəliklərində uzun müddət 100-dən çox insan üzərində təcrübələr aparıblar, yəni könüllü olaraq, yəni insan belə təcrübə dovşan kimi təcrübə istifadə olunmur. Sadəcə olaraq yüksək xolesterini olanlar, yüksək trigliseritləri olan insanlara hər insanın hər kilosuna 8 kilosuna bir damcı olaraq propolisin spirtli məhlulu və sulu məhlulu verilmiş. Bunların nisbətlərinə baxılmışdır. Yəni bunu hər bir insan da qəbul edə bilər, içə bilər. Burada bir ziyanlı şey yoxdur. Bəzi insanlar düşünür ki, bu insanlardan təcrübə kimi istifadə edirlər. Elə deyil. Yəni bu könüllülər arasında olan təcrübədir. Və nəticələr çox gözəl olmuşdu. Hansı nəticə? Hətta siroz xəstələrinə vermişdilər və burada da gözəl nəticələr. Məlum olmuşdur ki, siroz xəstələrində o deməli qara ciyərdə o triadalar var, üçlüklər. Onların hərəkətləri məhdudlaşır. Yəni ona görə məhdudlaşır ki, siroz xəstələrində qara ciyər toxuması bərkidir. Sərtləşmə başlayır. Bax, həmin sərtləşmənin qarşısını almışdı. Yəni tamam olaraq sirozu durdurmuşdu. Geriyə proses getməmişdi, amma durdurmuşdu. Bu özü böyük bir nəticədir. Yəni, siroz xəstəliyin bu gündə müalicəsi yoxdur.
Və olduq qədər də baha başa gələn müalicəsi var. Yəni, nədir müalicəsi? Qaraciyər dəyişdirilməlidir, transplantasiya olunmalıdır, dəyişilməlidir. Müalicəsi budur. Yəni, bu da çox bahalı insan, bu insanlarımız bunu eləyə bilmir. Amma sirroz olan bir insan, amma burada ən gözəl təsir göstərən nə olmuşdu? Qaraciyər, propolisin solu məhlul. Ümumiyyətlə, daxili xəstəliklərin hamısında, qaraciyər xəstəliklərində, böyrəklərdə deməli zülalın miqdarı qalxmış və bu insanlara könüllü olaraq yenə də propolisin spirti məhlulu, propolisin solu məhlulu və propolisin özünü verilmiş və yenə də burada yaxşı nəticəni göstərən propolisin solu məhlulu birinci yerə çıxmışdır. Propolisin solu məhlulunun daxilə qəbulu gözəl antioksidant mənbəyidir. Hətta xərçəng xəstələri üzərində geniş təcrübələr aparılmış, hər üzrə təcrübələr aparılmış. Deməli, məlum olmuşdur ki, xəstəliyin yayılmasının qarşısını almasında çox böyük təsir var, 1. Xəstəliyin metastaz verməsinin qarşısında çox böyük təsir var, 2. Deməli, alimlər araşdırırlar ki, metastaz vermənin əsl səbəblərindən biri xərçəngli hüceyrənin başqa bir hüceyrəyə metaprolon deyən bir maddə ilə yapışdırır, başqa bir hüceyrənin üzərinə yapışır və ondan sonra həmin hüceyrənin də formulasını dəyişdirir və özü də orada artır, çoxalır. Bax, bunun qarşısını, yayılmasının qarşısını almaq üçün propolisin solu məhlulu mükəmməl bir təsir göstərmişdi. Bunu insanlarımızın bilməsi lazım. Yəni, xərçəng xəstələri ümumiyyətlə, həm öz o da məlum olmuşdu ki, həm xəstəliyin müalicəsində və həm də ximiya qəbul edən vaxtı da propolis qəbul eləmişdir və gözəl də nəticələr almışlar. Propolisin özünün antibiotiklərlə birlikdə təsiri də öyrənilmişdir və məlum olmuşdur ki, antibiotikin təsir göstərə bilmədiyi bəzi anlarda propolislə birlikdə təsir göstərən vaxtı güclü nəticələr əmələ gəlmişdir. Çox sağ olun, Hüzur müəllim. Çox gözəl informasiyadır. Çox sağ olun bu informasiya üçün.